Axşamınız xeyir olsun. Azərbaycan Televiziyasının Xəbərlər Xidmətinin saat 19-a hazırladığı buraxılış efirdədir. Xəbərləri sizə mən Əfsanə Mehdiyeva təqdim edəcəm. Əvvəlcə anonslar, daha sonra təkrarlar. Prezident Qusarda 7 yaşayış məntəqəsini birləşdirən avtomobil yolunun təmiri ilə bağlı sərəncam verdi. Böyük qaydışda növbəti köç daha 25 ailə yeni ili yeni evlərində qarşılayacaq. İş axtaranlar, diqqətiniz bizdə olsun. Qarabağ və Şərqi Zəngəzurda 300-dən artıq iş yeri var. 95 kəhrizin müqəddəratı isə həqiqətən də çox faciəlidir. Bu sözlər keçmişdə qalacaq, çünki Ağdamın su mənbələri bərpa ediləcək. Bəs yenidən qurma işlərinə nə vaxt başlanılacaq? Gələn ildən icbari tibbi sığorta xidmətləri genişləndirilir. Mərhələli şəkildə dərman təminatını qarşılayacaq. Birinci il ürək damar xəstəliklərinin əbaqlı dərman təminatını sığorta paketinə daxil edilməsi nəzərdə tutulub. Bu da son deyil. Başqa hansı tibbi xidmətlər icbari tibbi sığorta zərfinə daxil ediləcək? Region xəbərlərindən biləcəksiniz. İndi isə daha ətraflı. Daha bir rayonun avtomobil yolları müasir standartlara cavab verəcək. Prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb. Sərəncam əsasən Qusarda 5000 nəfər əhalinin yaşadığı 7 yaşayış məntəqəsini birləşdirən Qusar, Xudat, Langi, Cagar qışlaq, Urvaoba, Atlıxan, Quzğun qışlaq, Zindan Muruq qışlaq, Avaran qışlaq avtomobil yolunun əsaslı təmiri ilə bağlı avtomobil yolları dövlət agentliyinə 1 milyon 200 min manat ayrılıb. Laçına köçənlərdən danışaq. Laçına köçənlərin məşğulluğu təmin olunur. Bugün şəhərdə İslimi xalçaçılıq mərkəzi də açılıb. Mərkəz qədimdən Laçının məşhur xalçalarının olması nəzərə alınaraq yaradılıb. Burada Laçın çeşidlərini özündə əks etdirən xalçalar toxunacaq. Rayonda digər sənətkarlıq mərkəzləri də açılacaq və yeni iş yerləri yaradılacaq. Biz burada sənətkarlıq sahəsini inkişaf elətdiririk. Eyni zamanda sənətkarlıq o göstəricik ki, əhalinin ənənələri təzədən burada yeniləşir, həyata qayıdır və məşğulluq məsələləri də burada öz yerini tapır. Ümid edirik ki, təkcə biz buna dayanmayacaq. Burada mədəniyyət məsələ sahəsində də böyük işlərimiz var. Yer gəlmişkən, Qarabağ və Şərqi Zəngəzurda 300-dən artıq iş yeri var. Böyük qaydış proqramı çərçivəsində aparılan tikinti quruculuq işlərini, habelə keçmiş məcburi köçkünlərin doğma yurdlarına qaydışının nəticəsində iqtisadi aktivlik yeni vakansiyaların formalaşması və tələb olunan peşələrin sayının artması ilə nəticələnir. Dövlət Məşğulluq Agentliyinin vakansiya bankına daxil edilən iş yerləri əsasən tikinti, kənd təsərrüfatı və xidmət sahələrini əhatə edir. Vakansiyalara müraciət etmək istəyənlər keçmiş məcburi köçkünlər ərazi üzrə regional məşğulluq filiallarına və ya DOST mərkəzinə yaxınlaşa bilərlər. Azad edilmiş ərazilərdə təminat yolları qar örtüyündən təmizlənir. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, çətin relyefli və dağlıq ərazilərdə dislokasiya olunan bölmələrin istənilən hava şəraitində xidməti döyüş fəaliyyətinin yüksək səviyyədə təşkili məqsədi ilə zəruri tədbirlər davam edir. Azad edilmiş ərazilərdə Azərbaycan ordusunun mühəndis istehkam bölmələri tərəfindən təminat yolları qar örtüyündən təmizlənərək daimi işlək vəziyyətdə saxlanılır. Avtomobil və döyüş texnikası kolonlarının təhlükəsiz və fasiləsiz hərəkəti təmin olunur. Bugün bu yolları qar örtüyündən təmizləyən hərbiçilər bir zamanlar bu torpaqları
düşməndən təmizlədilər və nəticə olaraq bugün yenidən köç başlayıb. Böyük qayıdışın növbəti mərhələsi olaraq. Bəli, bayram ərəfəsində Laçınlılar iki qat bayram eləyirlər. Çünki bugün şəhərə növbəti köç karvanı yola salınıb. 80 nəfərdən ibarət 25 ailə 30 ildən sonra doğma yurduna qayıdıb. Laçın sakinləri yeni ili yeni evlərində qarşılayacaqlar. Bu sözə sığmayan sevinclərini əməkdaşımız Röya Qarabağlı ilə bölüşüblər. Laçında olan Röyanı eşidək. Hər vaxtınız xeyir olsun Röya. Söz sizdədir. Salam, axşamınız xeyir olsun. Daha bir qrup Laçınlı ailə öz dədə-baba yurduna köç etdi. Hazırda da biz elə Laçında olan iki mərtəbəli yaşayış binasındayıq ki, məhz burada da ailələr artıq məskunlaşırlar. Qeyd edim ki, məsələ onlar 2023-cü ilin sonunu burada keçirərək 2024-cü ilə illərdən sonra məhz öz dədə-baba torpaqlarında evlərində qədəm qoyacaqlar. Biz də elə ilk onların qapısını döyək köçənlərdən. Salam, hər vaxtınız xeyir olsun. Həmişə evinizdə, obanızda, yuvanızda özünüzü təqdim edin. Sağ olun. Əsəd Oba Zəhra, mən 31 il yarım əvvəl bu evdən köçüb getmişəm. İndi də Allahım bu gününə şükür ki, sağ-salamat qayıdıb gəlmişəm. Sevinirəm, sevincimin həddi hududu yoxdur. Sevinirəm ki, nə yaxşı vətənimə gəldim. Havasını, suyunu, dağını, daşını, torpağını gördüm. Bundan gözəl nə ola bilər ki? Bütün bu torpaqların alınmasında əziyyət çəkənlərin hamısına minnətdarım, hamısına. Şəhidlərin qarşısında baş əyirəm. Allah qazilərimizə can sağlığı versin, ordumuzu qorusun. Nə deyim, Ali Baş Komandana da uzun ömür versin. Zəhra xam, qeyd elədiniz ki, məsələ bu evdən siz məcburi köçkün düşmüsünüz. Bu evdən getmişəm, iki uşaqla getmişəm. Ancaq qızım Bakıda da, oğlumla gəlmişəm hal-hazırda. 2024-cü ili ilk dəfə yeni ilinizi məhz Laçında qeyd eləyəcəksiniz. Necə hissdir? O çox gözəl hissdir. Onu demək qeyri-mümkündür. Onu necə deyim, onu məni kimi yaşayanlar, məni kimi torpaq həsrəti çəkənlər bilir. Çox sevinirəm, çox sevinirəm ki, mən bugün ana vətənimə gəlmişəm, doğulduğum torpağa gəlmişəm, gəncliyimi, cavanlığımı keçirdiyim bu evimə gəlmişəm. Bu evi mən özüm almışdım iş yerindən. Siz elə göstərin zəhmət olmasa evi də. Necə qoyub getmişəm, elə də gələmişəm. İndi təzə gəlmişəm, beşələ yığmamışam, sizi qonaq eləyə bilmirəm. Bugündən sonra Laçında toy, bayram, düğün, şənlik olsun. Ancaq arzumuz budur. Heç nə istəmirik. Çox sağ olun, təşəkkür edirik. Çox sağ olun, biz də həmçinin. Çox xoş oldu. Bəli, qeyd etdiyimiz kimi artıq yavaş-yavaş mərhələli şəkildə Laçınlar öz doğma dədə-baba yurtlarına qayıdırlar. Öz evlərinə, öz ocaqlarında yenidən ocaqları qalanacaq. Belə deyək, evləri isinəcək, xoş sədalar, xoş səslər gəliləcək. Hələlik bizdən bu qədər deyirik. Buyurun, söz sizdədir. Çox sağ olun, təşəkkür edirik Röya. Bütün Azərbaycanın göz aydın olsun deyirik. 30 ilə yaxın davam edən işğal nəticəsində dağılıb talan edilən təkcə şəhər və kəndlərimiz olmadı. Həm də təbii ehtiyatlarımız və təbii abidələrimiz zərər görüb. Qarabağın giriş qapısı bir zamanlar ən zəngin su ehtiyatlarına sahib olan Ağdamda eyni aqibəti yaşayıb. Rayonun özü kimi su ehtiyatları da məhv edilib. Ətraflı Elnur Tofiqin araşdırmasında. Xaçınçay, Qarqarçay və bu çayların üzərindəki iki su anbarı, 97 kəhriz, 327 subartezyan quyusu və minlərlə təbii bulaq. Bunlar Ağdamın işğala qədərki su sərvətləridir. İndi sadəcə statistik rəqəmlərdir. Çünki 30 ilə yaxın davam edən işğaldan geriyə ya qurudulmuş, ya da məhv edilmiş mənzərə qalıb. Bu Ağdamda salamat qalan iki kəhrizdən biri, Gülahlı kəhrizidir. Ümumiyyətlə, dönəmində Ağdamda ümumilikdə 97 kəhriz olur. Onlardan ikisi, Gülahlı və Şahbulaq kəhrizləri salamat qalıb. Digər 95 kəhrizin müqəddəratı isə həqiqətən də çox faciəlidir. Zəngin mineral tərkibli, yüngür şirin sulu, Qərvənd, Abdal Gülablı, Şıxbabalı, Şelli, Mərzilli, Novruzlu, Bağmanlar, Yusifcanlı, Muradbəyli, Şahbulaq kəhrizləri ən məşhur kəhrizlər olub. Ağdamın suya olan tələbatı da 100 illər boyu kəhrizlərlə ödənilib. Amma bir zamanlar gürül-gürül axan kəhrizlər bugün sadəcə mövcud deyil.
Kəhrizlər hamısı dağlardan, zirvələrdən süzülüb gəlmiş təmiz, tərkibcə daha da təmiz olan sulardır ki, yəni həm bu içmək nöqteyi nəzərindən, həm də suvarmada daha da keyfiyyətli və məsləhətlidir. Heç bir elektrik enerjisi, heç bir xərc xərclənmədən, yəni bunlar daimi istifadə olunur. Erməni vandallığının hədəfi təkcə Kəhrizlər deyil. Ağdam ərazisindəki 327 subarteziyan quyusu da eyni aqibəti yaşayıb. Hazırda Ağdam rayonunun Şıxlar kəndindəyik. İşğal dönəminə qədər Şıxlar kəndinin ərazisində 15-ə yaxın su artizan quyusu var idi. Amma işğal dönəmində ermənilər su artizan quyularının elektrik transformatorlarını, borularını, naqillərini qarət etməklə yanaşı, həmçinin su quyularını da daşla doldurublar. Bu faktları sizə əyani şəkildə göstərdik. 327 subartizyan quyusunun elektrik avadanlıqları, su qaldıran boruları, nasos qurğularının və digər təchizat hissələrinin qarət olunması sadəcə talançılıq əməlləridir. Digər yerlər kimi su mənbələri hamısı minalıdır. Hətta mənim özüm bu kətdə subartizyan quyusunun üzərində baxıb, onu qeydiyyata götürüb, inventarizasiya aparan vaxtı miniyə düşüb, öz sağlamımı da bir hissəsini itirmişəm. 1990-cı il hesabatına əsasən Ağdam rayonunda 49.900 hektar kənd təsərrüfatı təyinatlı suvarılan ərazi mövcud idi. Suvarılmada isə bir sıra su mənbələrindən istifadə olunub. Sərsətdən gələn sağ sahil vasitəsilə Xaçın çayından, Xaçın çayının üzərində olan Xaçın çay su anbarından, Qarqar çayından və Qarqar çayın üzərində olan Ağdamkənd su anbarından 97 ədəd kəhrizlərdən 365 kilometr suvarma kanallarından, qapalı və bağlı boru şəbəkələrindən, hidrotexniki qurğulardan, hidropostlardan və digər su mənbələrindən və hidrotexniki qurğulardan istifadə olunmuşdur. Ağdam işğaldan azad ediləndən sonra su mənbələrinin də bərpasına başlanılıb. 23 milyon kubmetr su tutumu olan Xaçınçay su anbarı artıq istifadəyə hazırda. Minalarla kütləvi şəkildə çirkləndirilmiş Ağdam kənd su anbarının isə növbəti il təmiri gözlənilir. Böyük vəsait hesabına başa gəlsə də, Ağdamda olan kəhrizlərin bərpası və subartezyan quyularının yenidən qazılması da planlaşdırılır. Elnur Tofiq, Elmin İsfəndiyarov, Günel Habirqızı, Cavid İsmail, ASTV Xəbər. Buraxılışımız davam edir. Ölkədə icbari tibbi sığorta xidmətləri genişləndirilir. 2024-cü ildə müəyyən stomatoloji xidmətlər icbari tibbi sığorta zərfinə daxil ediləcək. Bu barədə ASTV Xəbərə ekskluziv müsahibəsində Agentliyin İctimaiyyətlə Əlaqələr Şöbəsinin baş məsləhətçisi Leyla Lətifova məlumat verib. Gələn il ambulator şəraitdə dərman təminatının da icbari tibbi sığorta ilə qarşılanması nəzərdə tutulur. Daha hansı yeniliklər olacaq? Mərhələli şəkildə dərman təminatını qarşılayacağıq. Birinci il ürək damar xəstəliklərinin bağlı dərman təminatının sığorta paketinə daxil edilməsi nəzərdə tutulub. Eyni zamanda həzm sistemi və tənəffüs sistemi xəstəliklərinin də mərhələli şəkildə dərman təminatının sığorta ilə qarşılanması nəzərdə tutulur. Bura stomatoloqun da müayinəsi daxildir. Ağız boşluğunun müayinəsi yaxınlaşaraq vətəndaşlar icbari tibbi sığorta çərçivəsində müayinədən yararlana bilərlər. Daşkəsəndə Çəndə qəvəlləviləşdirmə zavodu istifadəyə verilib. Çovdar qızıl yatağında yaradılan müəssisə ilkin olaraq sınaq rejimində çalışacaq. Zavodda metal filizdən hansı yolla ayrılacaq? İqtisadi səmərəliyi nə qədərdir? Daha ətraflı Xaliq Qurbanlı araşdırıb. Çovdar mədənində yaradılan yeni zavodda qiymətli metal filizləri çəndə qələviləşdirmə texnologiyası ilə emal olunacaq. Yeni müəssisənin yaradılmasını zəruri edən isə aparılan tədqiqatlar sayəsində yeni qızıl yataqlarının istismara verilməsi ilə qızıl ehtiyatlarının artırılması olub. Hədəf isə iqtisadi səmərəliyi yüksəltməkdir. Biz beynəlxalq məsləhətçi şirkətləri cəlb etməklə texniki iqtisadi əsaslandırmanı apararaq ən optimal ən faydalı metodologiya, çəndə aşındırma metodologiyası müəyyən edilmişdir. Burada özəllik ondan ibarətdir ki, bu zavod filizin 90%, yəni metalın 90, filizdən 90% ayrılmasını təmin edir.
Çəndə qələvləşdirmə zavodunun texnoloji dizaynı Böyük Britaniyalı mütəxəssislər tərəfindən layihələndirilib. Almanya, İsveç, İsveçrə, Kanada və Türkiyə istehsalı olan müasir avadanlıqlarla təchiz olunub. Zavodun ərazisində nəm tullantı anbarı tikilib. Qoşqarçay çayından texniki su boru xətti çəkilib və digər köməkçi infrastruktur qurulub. İllik hasilatı 1,1 milyon ton filiz yütmə potensialına malik olan yeni zavodda filizin həm tərkibindən eləcə də xassələrindən asılı olmayaraq yeni quraşdırılan müasir avadanlıqlar vasitəsilə 90% qızılı əldə etmək mümkün olacaq. Azərqold Qapalı Səhmdar Cəmiyyətinin Daşkəsəndə Çəndə Qələvləşdirmə Zavodunun fəaliyyətə başlaması bölgədə iqtisadi aktivliyi ilə yanaşı, əhalinin məşğulluğunun artırılmasına da əlavə töhfə verəcək. İnteqrə olunmuş regional emal sayəsində daha 101 daimi iş yeri yaradılıb. Bununla da Çovdar layihəsi üzrə işlə təmin olunanların sayı 1600 nəfərə çatıb. Zavodun dəyəri 236 milyon manat təşkil edir və onu da qeyd etmək istəyirəm ki, dövlət büdcəsinə qətiyyən yük olmadan zavod tikilib, bu Azərqoldun özü əldə etdiyi vəsait hesabına və cəlb etdiyi kredit və digər formada cəlb etdiyi vəsaitlər hesabına qurulub. Layihənin icrası zamanı yerli və beynəlxalq qanunvericiliyin tələblərinə uyğun olaraq bütün növ təhlükəsizlik normalarına ciddi riayət olunub. Eləcə də ekoloji norma və standartlara uyğunluğu tam təmin edilib. İşçilərin sağlamlığı və əməyin təhlükəsizliyi üçün müvafiq idarə etmə sistemi qurulub. Ümumiyyətlə, Çovdar mədənində cinahlarda yerləşən mədənlər hesabına qızıl ehtiyatı 778 min unsiyadır. Mədənin 2029-cu ilə də istismarı planlaşdırılır. Xaliq Qurbanlı, Fuad Quliyev, Rövşən İlyasov, ASTV Xəbər. Bugün səhər saat 7 radələrində müşahidə edilən külək şimal-qərb bölgəsində fəsadlar yaradıb. Güclü külək Zaqatala şəhərində və bəzi kəndlərdə, eləcə də Qax rayonunda iri gövdəli ağaclar aşırıb, avtomobil yollarının gediş-gəlişi üçün müvəqqəti olaraq məhdudiyyət yaradıb. Yaşayış binalarına və sosial obyektlərə də ziyan dəyib. Zaqatala rayonunun Muğanlı yolu adlandırılan bu yoldayıq. Bu yolda da yolun kənarları elə ağaclarla əhatələnib və burada olan çürümüş ağaclar yola aşıb və qismən məhdudiyyət yaranıb avtomobillər üçün. Güclü külək Qax rayonunda da bir sıra fəsadlara səbəb olub. Bəzi inzibati binalara və çox mərtəbəli yaşayış binalarına sosial obyektlərə ziyan dəyib. 120 yerli Mərdan Məmmədov adına Ağçay kənd ümumi orta məktəbinin dam örtüyü də dağılıb. Ümumi orta məktəbinin dam örtüyü təqribi 10-15 metr uçaraq kənara düşüb və xoşbəxtlikdən xəsarət alan olmasa da şagirdlər müvəqqəti olaraq təhsildən yayınıb. Çox böyük təhlükə idi, dərs zamanı idi. Aidiyyatı orqanlar hamısı gəlmişdilər. Və yaxın vaxtlarda yenidən bərpa etmək üçün söz verdilər ki, yaxın vaxtları bərpa edəcəyik. Rayona dəyən ziyanın hesablanmasına və aradan qaldırılmasına başlanılıb. Bir neçə çox mənzilli yaşayış binasının dam örtüyünün bir hissəsinə, bir neçə sahibkarlıq obyektinin dam örtüyünün bir hissəsinə, sakinlərə məxsus, bir neçə sakinə məxsus fərdi yaşayış evinin və həyətindəki yardımcı tikilinin dam örtüyünün bir hissəsinə ziyan dəymişdir. Bölgədə külək gün boyu müşahidə edilib və bəzən sürəti artıb. Nigar Davudova, Vüqar Mirzəyev, Nuray Mustafa, ASTV Xəbər. Yer gəlmişkən küləkli hava şəraiti sabah da rayonlarda özünü göstərəcək. Sabah rayonlarda hava əsasən yağmursuz keçəcək, lakin gecə və səhər saatlarında bəzi yerlərdə ara bir yağıntılı olacağı, dağlı ərazilərdə qar yağacağı ehtimalı var. Bəzi rayonlarda ara bir duman olacaq, qərb küləyi bəzi yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 1-6 dərəcə isti, gündüz 8-13 dərəcə isti. Dağlarda gecə 3-8 dərəcə şaxta, gündüz isə 0-3 dərəcə şaxta olacaq. Hörmətli tamaşaçılar, sonda qaynar xəttimizi nəzərinizə çatdırmaq istəyirəm. 051-511-1956 nömrəsinə zəng eləyərək qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə bizə ətraflı məlumat verə bilərsiniz. Eyni zamanda WhatsApp və Telegram hesabımız vasitəsilə də bizimlə əlaqə yaratmaq mümkündür. Bugünə bu qədər deyirik. Sağ olun, salamat qalın.